Paytaxta özünü qazi kimi təqdim etməklə, hərbi geyimdə əlil arabasında dilənçilə edən şəxsin əməlləri polis tərəfinə ifşa olunub. Bu barədə Hürriyyət AZ-a Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Ağdaş rayon sakini 1996-cı il təvəllüdlü Ümid Məmmədov daha asan və daha çox qazanc əldə etmək məqsədi ilə ənənəvi üsullardan kənar yollarla dilənçilik fəaliyyəti ilə məşğul olub. Sağlamlıq vəziyyəti qaydasında olan heç bir əlillik dərəcəsi olmayan Ümid Məmmədov barəsində araşdırmalar devam ediyor.